Bakıxanovda yerləşən Qaçqın yataqxanasında yanğın baş verib. Cəbrail və Zəngilandan olan məcburi köçkünlər deyir ki, bina qəzalı vəziyyətdədir və elektrik naqilləri üzdə olduğu üçün tez-tez yanğın baş verir. Binanın yararsız vəziyyətdə olmasına baxmayaraq isə onları yeni evlərə köçürmürlər. İndi ikinci dəfədir, ikinci dəfə bu zərər görüb bu bina, şu yanğın olub burada. Amma baxan yoxdur, divarlar da tökülür, iki dəfə duruş yanğın olub, tökülür. Gedir ənə, altı sudur binanın. Qısa qapanmadı, bu tok sisteminin yaban gündə damlısı. Toklarımız pis vəziyyətdə. Gəlsinlər o yuxarıda oturanlar, burada qalsın görək, bir gün burada yaşaya bilər, yaşasın biz də onun arxasından yaşayaq. Bir olma, 30 ildir biz burada qırılırıq, axı. Məcburi köçkünlər səslərini duyurmaq üçün yolu bağlamağa cəhd etdilər. Bayaqdan səhərdə evimiz yanıb, heç kəs bizə baxmır, bir adam gəlib baxmır bizə. Ona kəsmiş ki, kimsə gəlsin baxsın. Kəsmə haram müraciət etdik. Binamı kəsdirdi, çağam evdə yoxdur, bana zəhərlənib götürdülər həkimə. Apardılar qonşuya. Binanın daşı başımıza tökülür, uşaqlarımızın başına tökülür, qırılırıq, batırıq. Mən evimə nə təcəllü bilmədim. Elə bilir uşağım ölür. Qardaşımış qardaşıma yana qoysa, indən söhbət gəlir. Sən bir dənə sən gəlmirsən də qardaş bura. Səndən başqa kim gəlib bura? Mən də qaçıqom sayaqda. Başa düşdüm də səni. Yəni bura gəlib bir maraqlanan yoxdur. Gəlib də insandır. Bir saat deyə qardaş sən burada yəsən. O var indi vəziyyətdə. Allah gözləməsin, bir dənə təkəm eləm. Bina uçuq gedəcək. Sən bilin. Bax, valla heç xəbəriniz var. Yaman gündədir hamısı qardaş. Belə ödəyir axı. Sıraya şikayətə gedəndə deyir o bina bizim mağazamızda deyil. Bilmirik, tanımırıq yerini, harada yaşayırsınız. Əraziyə gələn Qaçqın.com-un Sabunçu rayon üzrə nümayəndəsi onları kirayə evlərlə təmin edəcəklərinə söz verdi. Hal-hazırda indi sizin üçümüzü də çıxardırıq kirayə, çıxırsız kirayə may ayına qədər. May ayında da ilk qəsəbənin açılışı olanda, birinci qəsəbəmizin açılışı olanda ailə tərkibinə uyğun. Xanım, Bakı şəhərində qəsəbələr harda tikilir, məcburi köçkünlər o əraziyə köçürülür. Nərmanovdan da köçürülürsə, Ramanını gözləsəniz, bəli, Ramaniyə köçürək. Ramanını istəyirsinizsə, Ramaniyə qədər gözləyər, bircə dəqiqə. Ona görə hələlik, yəni bizim qəsəbəmiz, soruşduğunuz ki, birinci qəsəbə nə vaxt hazır olacaq? Dedim, birinci qobu hazır olacaq, ikinci Ramanı hazır olacaq. Qəsəbə hazır olana qədər hər üçümüzü kirayəyə çıxardırıq. Onun kirayə haqqı da dövlət tərəfindən ödəniləcək. Çıxardırıq. Mən Qaçqınlar Komitəsindən gəlmişəm. Sənan Hüseynov.